Bir daha salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən ASTV xəbərin saat 12 olan buraxılışına təqdim edirik. Əvvəlcə anonslar. Beynəlxalq media qurumları Prezident İlham Əliyevin Almaniya rəsmi səfəri barədə məlumatlar yaydı. Bakıda İslamofobiyaya dair konferans işə başladı. Yeni qlobal və transmilli çağırışlardan birbaşa bağlantıda xəbər tutacaqsınız. Ekofiallar 94 gündəki Azərbaycan ərazilərində qanunsuz istismarın dayandırılmasını tələb edirlər. Laçın-Xankəndi yolundan canlı bağlantımız var. Casusluq edən xarici ölkə vətəndaşı həbs edildi. Baxmut ətrafında vəziyyət hələ də gərgindir. Ukraynanın müdafiəsi üzrə Ramştayn formatında növbəti görüş keçiriləcək. İndi isə daha ətraflı. Azərbaycanla 30 illik diplomatik münasibətləri olan Almaniya əlaqələri inkişaf etdirmək əzmindədir. Prezident İlham Əliyevin Almaniya səfəri zamanı görüşlərdə səsləndirilən fikirlər bu niyyəti açıq şəkildə bəyan etdi. Xarici siyasətində ikitərəfli və çoxtərəfli əməkdaşlığın inkişafını prioritet seçən Azərbaycanın beynəlxalq aləmdə nüfuzu sürətlə artır. Son illər Prezident İlham Əliyevin müxtəlif ölkələrə səfərləri, keçirdiyi mühüm görüşlər, imzalanan sənədlər göstərir ki, etibarlı tərəfdaş olan Azərbaycanla münasibətləri möhkəmləndirmək istəyən ölkələrin sayı olduqca çoxdur. Ötən gün dövlət başçısının Almaniya işgüzar səfəri zamanı bu fikir bir daha təsdiqini tapdı. Azərbaycan həm Almaniya, həm Avropa Birliyi üçün əhəmiyyəti artan tərəfdaşdır və ölkənin, deməli, həm Alman, həm Avropa Birliyinin enerji təchizatı üçün böyük potensialı mövcuddur. Azərbaycan öz töhfəsini göstərə bilər və eyni zamanda yenidən bərpa olunacaq enerji də bizim, belə deyək ki, əməkdaşlığımızın bir mövzusudur. Almaniya görüşləri göstərdi ki, Azərbaycan həm də uğurlu strateji tərəfdaşdır. Xüsusilə keçən il Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanmış enerji təhlükəsizliyi üzrə strateji tərəfdaşlığa dair anlaşma memorandumu bizim niyyətimizi göstərir və memorandumun icrası və sürətlə icrası, vaxtında icrası bir də göstərir ki, Azərbaycan Avropa üçün etibarlı tərəfdaşdır. Biz qaz ixracatımızı Avropa məkanına artırırıq. 2021-ci ildə əgər Avropaya 8 milyard kub metr qaz ixrac etmişiksə, bu il bu rəqəm haradasa 12 milyard kub metrə çatacaq. Bu bizim ümumi ixracatımızın yarısı deməkdir. Gələcək illərdə öz ixrac coğrafiyamızı Avropada genişləndirmək istərdik. Dünyanın aparıcı ölkələrindən olan Almaniya özünün Cənubi Qafqaz və Mərkəzi Asiya siyasətini yenidən nəzərdən keçirir. Azərbaycan isə bu siyasətdə vacib və etibarlı əsas tərəfdaş kimi qiymətləndirilir. Sözsüz ki, bu ölkəmizin və Prezident İlham Əliyevin yürütdüyü uğurlu beynəlxalq əməkdaşlığın dünyanı düşündürən və narahat edən məsələlərin həllində doğru addımların nəticəsidir. Südabə Cahangirli, Elmir Olucov, ASTV Xəbər. Beynəlxalq media quruluşları Prezident İlham Əliyevin Almaniya rəsmi səfəri barədə məlumatlar yayıb. Alman, ingilis və türk dillərində yayınlanan məlumatlarda Azərbaycanın Avropanın enerji təchizatında artan rolu, etibarlı tərəfdaş kimi mövqi və xüsusilə Qarabağda məsələlərin sülh yolu ilə həlli istiqamətində addımları vurğulanır. Prezident İlham Əliyevin Almaniyaya işgüzar səfəri dünya mediasının diqqətindədir. Almaniya Federal Hökumətinin saytında dövlət başçısının səfəri əhəmiyyəti artan tərəfdaşlıq başlığı ilə şərh edilib. Bundesregierung yazıb ki, Azərbaycan Almaniyanın enerji təchizatının şaxələndirilməsinə kömək edə bilər. Məqalədə Qarabağda məsələlərin Ermənistan və Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllinə dair abzasda yer alıb. Vurğulanıb ki, Avropa Şurasının üzvləri kimi Azərbaycan və Almaniya insan haqlarının, demokratiyanın və qanunun aliliyinin qorunmasına sadiqdirlər.
Məşhur Deutsche Welle nəşri isə Prezident İlham Əliyevin Almanya təmaslarını Azərbaycan Avropa üçün güvənilən tərəfdaşdır sərlövhəsi ilə dərc edib. Almanya kansleri Olaf Scholz'un enerji sahəsində işbirliyini artırmaq istəyi ilə bağlı fikirləri yazının əsas istiqamətidir. Nəşirdə Prezident İlham Əliyevin 2027-ci ilə qədər 20 milyard kubmetr təbii qazı Avropa məkanına çatdırmağı planlaşdırırıq sözlərinə də yer verilib. Qeyd olunub ki, Azərbaycanın təbii qazı Avropa İttifaqının enerji tədarükü sahəsində Rusiyadan asıllığı azaltmaq üçün böyük əhəmiyyət kəsb edir. Yazıda həmçinin Qarabağ məsələsinə dair yarımbaşlıq yer alıb. Qarabağ, Əliyev-Şolç görüşünün əsas mövzularından biri kimi vurgulanıb. Azərbaycanın 2020-ci ildə Ermənistanı ağır məğlubiyyətə uğratması ilə bağlı xatırlatma da oxucuların diqqətinə çatdırılıb. Prezident İlham Əliyevin Almanya səfəri Türkiyə mediasının da gündəmində olub. Anadolu Agentliyi CNN Türk kimi miqyaslı media quruluşlarında dövlət başçısının işgüzar səfərinə geniş yer verilib. Anadolu Agentliyinin iqtisadiyyat bölməsində Azərbaycanın Avropaya qaz ixracını artırmaqla bağlı planlarına diqqət çəkilib. Ayşəm Rüstəmova, AzTV Xəbər. Bakıda islamofobiya, irqçiliyin və ayrı seçkiliyin spesifik forması kimi yeni qlobal və transmilli çağırışlar mövzusunda beynəlxalq konferans keçirilir. İslamofobiya ilə beynəlxalq mübarizə gününə həsr olunan konferans barədə daha ətraflı bizimlə birbaşa bağlantıda olan həmkarımız Nuray Mustafa məlumat verəcək. Nuray, bir daha salam, buyurun, söz sizdədir, efirdəsiz. Bir daha hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı yenidən beynəlxalq konferansdan salamlayıram. Bəli, qeyd etdiyiniz kimi konferans artıq bundan əvvəlki buraxılışımızda da məlumat verdiyimiz kimi öz işinə başlayıbdır və panel müzakirələrlə davam edir. Hazırda yanımda qonağım var. İstərsə deməli sözü uzatmadan məhz özündən öyrənək. G20 dinlər arası qlobal dialoq forumunun prezidenti Kol Durham qonağımızdır və istərsə deyə öz təsirlərini öyrənək. Mr. Durham, welcome to our country. Thank you. I'm pleased to be here. Thank you. What important this conference? What would you say about this conference? Your impression generally? What is the global approach to combating Islamophobia? I think this is a very important conference in that it is really providing academic depth and understanding the phenomenon of Islamophobia, thinking about the place of Islam in Europe, thinking about the place of Islam in our modern world, so that we really have a deeper and more multicultural understanding and respect for each other. I'm hoping that it will provide some major new impulses for improving relations between the Muslim world and other parts of the world. So I'm very grateful to be here. Thank you, Mr. Bəli, qeyd etdiyimiz kimi ilk olaraq cənab Durham sualımız ondan ibarət oldu ki, onun öz təsirlərini və fikirlərini öyrənmək istədi və o qeyd etdi ki, həqiqətən sözün əsl mənasında olduqca böyük əhəmiyyətə malik olan bir konferansdır və xüsusilə də Avropa bu məsələyə belə deyək ki, diqqət çəkməlidir və qeyd edim ki, G20 dinlər arası dialoq forumunun prezidenti bundan əvvəl konferansda da çıxış etdi və konferansda da bir çox məsələlərə diqqət çəkdi. Xüsusilə o bildirdi ki, İslamofobiyaya qarşı mübarizədə və məhz bizim sualımız da bu yöndə oldu ki, İslamofobiyaya qarşı mübarizədə bəs qlobal yanaşma nədən ibarətdir? O bildirdi ki, qütbləşmə azaldılmalıdır və eyni zamanda dinlər arası din rəhbərləri öz səslərini yüksəltməlidir və biz buna yalnız təhsil və eyni zamanda dostluqla biz buna nail ola bilərik. Biz buna dostluq və təhsillə töhfə verə bilərik. Qeyd etdiyimiz kimi konfrans hazırda panel müzakirələrlə davam edir. Bugün və ya sabah ölkəmiz bu tədbirə ev sahibliyi edəcək. 30-dan artıq ölkənin iştirak etdiyi konferansın yerli və xarici media nümayəndələri işıqlandırır. Eyni zamanda xüsusi olaraq vurğulamaq istəyirəm ki, Əl Cəzirə vasitəsilə də beynəlxalq konferans canlı şəkildə yayımlanır. Hələlik bizim bu saatda qeyd etmək istədiklərimiz bunlardan ibarət idi. Məlumat iləndikcə hər bir buraxılışımıza ətraflı informasiyanı ötürməyə çalışacağıq. Bizdə bu saatda bu qədər. Çox sağ olun, Nuray, ətraflı məlumat üçün təşəkkürlər. İslamofobiya, irqçiliyin və ayrı seçkiliyin spesifik forması kimi yeni qlobal və transmilli çağırışlar mövzusunda keçirilən beynəlxalq konfransda 32 ölkədən alimlər, ekspertlər, din xadimlər və qeyri-hökumət təşkilatlarından nümayəndələr iştirak edir. Tədbir iştirakçıları təəssüratlarını Azərbaycan televiziyası ilə bölüşüblər.
Bizim məqsədimiz islamofobiya bir akademik olarak təhlil etmək, islamofobiyadan gələn təhlükəsizliyə, iqtisadi cəhətdən, sosial cəhətdən olan fəsadları müzakirə etmək və 30 ölkədən yaxın ölkədən alimləri biz dəvət etmişik, mütəxəssisləri. Təbii ki, biz bu islamofobiyanı qlobal kontekstdə ilk növbədə müzakirə edirik, amma Azərbaycanın da burada müəyyən bir mövzuları var. 30 il ərzində Azərbaycanın torpaqları işğal altındaydı. Azeri, Erməni tarixi münasibətləri və Ermənistanın son yıllarda, bilhassa Sovyetlərin son günlərində və bağımsızlık kazandıktan sonra başlatmış olduğu düşmanca toprak işgali və oradakı nüfusu hicrətə sevk etmək, onların ayrılmasını sağlamak və topraklarını, mallarını, mülklerini ellerinden gasp etmek hadisesi, ayrıca tarihi eserleri, dini abideleri yıkması, yakması, hatta ormanları bile yakması hadisesi, bu yani İslamofobiyanın artık dik alası diye bir tabir vardı Türkçe'de, bunun dik alasıdır. Bugünler İslamofobiya artan bir tendensiyadır. Xüsusilə də qərb mədəniyyətlərində, bəzi qərb cəmiyyətlərində müsəlman icmalarının sıxışdırılması, onların müəyyən hüquqlardan məhrum olması, İslamofobiyanın artan tendensiyası beynəlxalq təşkilatları narahat etdiyi kimi milli dövlətləri də narahat eləyir. Azərbaycanda məhz bu beyin mərkəzlərinin bu tədbiri təşkil etməsi və akademik müstəvidə bunu təşkil etməsinin səbəbi ondan ibarətdir ki, biz seküler və multikultural ölkə olmasına baxmayaraq bizim də cəmiyyətimizin əksər hissəsi İslam inancının daşıyıcısıdır. Azərbaycan İslam mədəniyyətinin də, İslam tarixinin də bir parçasıdır. Qərblə şərqi birləşdirir. Mədəniyyətlər arası dialoqu və dinlər arası dialoqu birləşdirən bir platformadır şəhərimiz. Ona görə də Azərbaycanın məhz belə bir məkan kimi, bu konfrans üçün məkan kimi seçilməsi çox vacibdir. Qarabağda faydalı yataqların qanunsuz istismarına qarşı ekoloji terrora son devizi ilə keçirilən aksiyanın 94-cü günüdür. Ekofeallar və QHT nümayəndələrinin keçirdiyi aksiyanın gedişi ilə bağlı son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Elnur, bir daha salam, buyurun, söz sizdə də eşidirik sizi. Salam Cavit, bir daha hər vaxtınız xeyir olsun. Bəli, artıq 94-cü günün demək olar bir hissəsi geridə qalıb, amma Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Tam 94 gündür ki, ekofeallar ərazilərimizə törədilən ekoloji cinayətlərin dayandırılması uğrunda burada mübarizələrini davam etdirirlər və aksiya davam edirsə demək tələblər hələ də ödənməmiş qalır. Tələblər sadədir, Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərinin qanunsuz istismarı mütləq şəkildə dayandırılsın və müvafiq qurumların monitoring qrupunun həmin ərazilərə səfəri təmin edilsin. Məhz elə bu yolda artıq 94 gündür ki, şaxta, qar, soyuq demədən ekofeallar, vətəndaş cəmiyyəti könüllüləri, QHT mənsubları yolun Şuşadan keçən hissəsində öz dinc aksiyalarını davam etdirib, şüarlar səsləndirib, tələbləri irəli sürürlər və ötən günlərdə olduğu kimi bu gündə humanitar məqsədlər üçün yol açıqdır. Artıq bu saata qədər 20-dən artıq avtomobilin keçidini qeyd almışıq. Onlardan 8-i Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus, digərləri isə Rusiya Sülhməramlı kontingentinə aid təminat və təchizat avtomobilləri oldu və indi hazırda diqqətinizi yolun Xankəndi istiqamətinə çəkmək istəyirəm. Elə canlı efirimizdə görürsüz, Xankəndindən daha bir avtomobil karvanı Üzülaçına hərəkət etmək üzrə artıq əraziyə yaxınlaşırlar və operatorumuz Elçin Tağıyev sizə indi göstərsin Xankəndi yolunu və görürsüzsə yolun sol istiqamətindən avtomobillər yenə əraziyə toplaşırlar və bu cür keçidlər gün ərzində reallaşır və dəfələrlə elə canlı efirimizdə bu görüntüləri sizə təqdim etmişik. Yəni bu bir daha sübut edir ki, yol humanitar məqsədlər üçün açıqdır. Baxmayaraq ki, artıq 94 gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması aksiya iştirakçılarının sayəsində dayandırılıb və demək olar ki, 94 gündür ki, Laçın-Xankəndi yolu təyinatı üzrə istifadə olunur və onu da xüsusi qeyd edək ki, Laçın-Xankəndi yolunun alternativi yoxdur. Aksiya isə davam edir. Gənclər çox iddialıdırlar. Bildirirlər ki, tələblər mütləq yerinə yetirilməlidir və bu tələblər yerinə yetirilən günə qədər bu dinç mübarizələrini davam etdirəcəklər. Cavit, mənim çatdıracaqlarım hələ ki bunlardan ibarət idi. Qarşıda xəbər saatlarımız var. Çalışacağıq həmin xəbər saatlarına qədər əldə etdiyimiz məlumatları sizinlə və tamaşaçılarımızla bölüşək. Çox sağ olun, Nur, ətraflı məlumat üçün təşəkkürlər.
Davam edirik. Casusluq edən xarici ölkə vətəndaşı həbs edilib. Dövlət Təhlükəsizlik Xidmətinin araşdırmaları zamanı 1994-cü il təvəllüdlü Qahade Muhammed Nəcəfoğlunun Azərbaycan ərazisində casusluq cinayət əməlləri törətməsinə əsaslı şübhələr müəyyənləşib. Çoxsaylı sübutlar əsnasında onun xarici xüsusi xidmət orqanının tapşırığı ilə dövlət sirri olan və Azərbaycan təhlükəsizliyi zərərinə olaraq istifadə etmək üçün məlumatların toplanılması və verilməsinin təşkili, o cümlədən Azərbaycan hüquq mühafizə orqan əməkdaşları barədə fərdi məlumatların əldə edilməsi, onlarla şəxsi münasibətlər qurulması və onların xarici ölkənin xüsusi xidmət orqanı tərəfindən məxfi əməkdaşlığa cəlb istiqamətində fəaliyyət göstərdiyi məlum olub. Qahade Muhammed Nəcəfoğlu barəsində həbs qəti imkan tədbiri seçilib. Cinayət işi üzrə araşdırmalar davam edir. Viyana'da münaqişə jurnalistika və jurnalistlərin təhlükəsizliyi mövzusunda tədbir keçirilib. Tədbiri Medianın İnkişaf Agentliyinin və Azərbaycanın ATƏT yanında daimi nümayəndəliyi birgə təşkil edib. Münaqişə jurnalistikası və jurnalistlərin təhlükəsizliyi mövzusunda keçirilən tədbirin təşkilində məqsəd münaqişə zonalarında jurnalistlərin qarşılaşdığı təhlükə və çağırışlar barədə məlumatlılığın artırılmasıdır. Ekspertlərin fikirlərinin öyrənilməsi və təcrübə mübadiləsinin aparılması. Münaqişə zonalarında fəaliyyət göstərən jurnalistlərin təhlükəsizliyinin gücləndirilməsi də əsas məqsədlərdən olub. Konferans geniş auditoriya üçün açıq qapı formatında keçirilib. Tədbirdə iştirakçı dövlətlərin jurnalistləri, media mütəxəssisləri və vətəndaş cəmiyyəti nümayəndələri iştirak ediblər. Agentliyin Beynəlxalq Əlaqələr və Strateji Planlaşdırma Qrupunun rəhbəri, medianın inkişafı məsələləri üzrə mütəxəssisi Rasim Bağırovun moderatorluğu ilə keçirilən tədbirdə məşhur ekspertlər, şərhçilər, blogerlər mövzu ətrafında çıxış ediblər. Tədbir çərçivəsində münaqişə zonalarında fəaliyyət göstərən jurnalistlərin üzləşdiyi problemlər və risklər barədə məlumat verilib, onların təhlükəsizliyinin və müdafiəsinin gücləndirilməsi üçün potensial həll yollarının müəyyən edilməsinə dair fikir mübadiləsi aparılıb. Səkinə Bababəyova, ASTV Xəbər. Buraxılışımızın əvvəlində xəbər verdiyimiz kimi, bugün Bakıda İslamofobiya, irqçiliyin və ayrı-seçkiliyin spesifik forması kimi yeni qlobal və transmilli çağırışlar mövzusunda beynəlxalq konferans başlayıb. İndi biz yenidən konferansa bağlanırıq. Tədbirin gedişatı barədə ətraflı məlumatları həmkarımız Əntiqə Fərəcova çatdıracaq. Əntiqə, bir daha salam, buyurun, sizə eşidirik, efirdəsiniz. Salam, hər vaxtınız xeyir. Sizi yenidən salamlayırıq. Bəli, konferans hal-hazırda davam edir. İlk panel sessiya yekunlaşdı və qısa fasilədən sonra növbəti sessiya öz işinə başlayacaq. Bilirsiniz ki, biz az öncə də əvvəlki buraxılışlarda xəbər verdik ki, burada müxtəlif ölkələrdən araşdırmacılar, alimlər qatılıblar. Elə yanımda da Hollandiyanı təmsil edən İbrahim bəy var. İstəyirəm ki, bu konferans haqqında onun da fikirlərini öyrənim. Xoş gördük İbrahim bəy. Təşəkkürlər. Bugünkü konumuz İslamofobi. İslamofobi bildiğiniz gibi dünyada gittikçe önem kazanıyor. İslamofobi bir ayrımcılıktır. İslamofobi dışlanmadır. Ben Avrupa'dan geliyorum, Hollanda'dan geliyorum. Oraya baktığımız zaman İslamofobi önemli konulardan bir tanesi. Yani oradaki yaşayan Müslüman kökenli veya Müslüman kimliklerine sahip olan insanların yok edilmesi, dışlanması. Yani yok edilme derken de asimile edilmesi. Her toplum çok kültürlüdür. Yani tek tip bir kültür yoktur. Öyleyse Avrupa Müslüman kökenli vatandaşlarla birlikte yaşamayı öğrenmeli. Bu zor bir olay ama bunu başarmaları gerekiyor. Ayrımcılık gittikçe artmakta, saldırılar gittikçe artmakta, camilere, insanları aşağılamak gittikçe artmakta. Bununla mücadele etmek zorundayız. Avrupa bir sınav veriyor. Avrupa bunu başarmak zorunda. Uyum içerisinde yaşamak zorundayız. Birlikte yaşamak zorundayız. Bu basit bir olay da değil. Bunu bir süreçtir. Bu süreçte hep birlikte ortak yaşamak zorundayız. İbrahim Bey, necə düşünürsünüz? Bugünləri məhz bu platforma müxtəlif ölkələrdən gənc alimlərin, ümumiyyətlə araşdırmacıların bir araya gəldiyi bir platformada. Sizcə necə bir tövbə verəcək İslamofobiya ilə mübarizədə? Bugün çok önemli bir gün. Dünyanın her tarafından uzmanların Azerbaycan'da, Bakü'de toplandı. Bakü'deki bu konferans dünyaya bir mesaj verecek. Yani kardeşçe
bütün dinlerin, bütün insanların, bütün kültürlerin bir arada ortaklaşa yaşamasının sinyallerini verecek. Bakü'deki bu konferans bizim için çok önemli. Akademisyenler var, inanç grupları var, dini önderlerimiz var, hocalarımız burada ve bütün bu bilginlerin Bakü'de toplanması İslamofobiyle nasıl baş edebiliriz? Bu konuyu nasıl değerlendirebiliriz? Onu irdeliyoruz ve çok önemli mesajlar çıkacağını düşünüyorum. Teşekkür ederim İbrahim Bey. Qeyd edim ki, konferans devam edir. Bizim hal-hazırda çatdırmaq istediklerimiz bunlar idi. Növbəti buraxılışlarımızda da biz yenidən informasiyalar verməyə çalışacağıq. Buyurun, söz sizdədir. Çox sağ olun, Əntiqə. Ətraflı məlumat üçün sizə və müsahibinizə təşəkkür edirik. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bu saat olan son xəbərlərimizi diqqətinizə çatdırdıq. Efirimizi sosial media gündəmi verilişi davam etdirir. İzləməyi unutmayın. Sağ olun, salamat qalın.